salam, hər vaxtınız xeyir olsun. Arendaz kanalının izləyiciləri. Yeni bir mənzil çəkib sizə təqdim edəcəm bugün. Hal-hazırda Xırdalan şəhərindəyik. Kristal Abşeron yaşayış kompleksində. Kristal 1 Xırdalanda köhnə bazarın tam olaraq çox yaxın bir ərazisidir. Qanunlu 2 otaqlı mənzildir. Tam dolu əşyalar ilə birgə satılır. 60 kvadrat metrdir. Sənədləri kupçadır. Hal-hazırda mənzilin dəhlizini çəkib sizə göstərirəm. Qanunlu 2 otaqlı mənzildir, tam şəraitli bir mənzildir. Deməli, girişdən sağda yerləşir sanitar qovşaq. Videomuzun sonuna qədər baxıb kanalımıza abunə olunub, bəyən işarəsini vurmağı unutmayın. Sanitar qovşaqdır, istiri sistemi kombidir. Tam şəraitli bir mənzildir. Giriş qapısıdır. 12 mərtəbəli yeni tikilinin Kristal Abşeronda 12 mərtəbəli yeni tikilinin burada da üzbəüzdə gördüyünüz kimi belə bir şkaf quraşdırılıb. 12 mərtəbəli yeni tikili binanın 7-ci mərtəbəsində yerləşir. Qaz, su, işıq daimidir, sənədləri kupçadır. Mətbəxini görürük. Səliqəli bir mətbəx sahəsi var. Mətbəx mebeli yığılıbdır hazır vəziyyətdə. Qeyd etdiyim kimi tam dolu əşyalar ilə birgə satılır. 75 min manata təklif olunur. Radnoy 2 otaqlı mənzildir. Buradan eyvana da keçid etmək mümkündür. Bəzi artıq əşyalar yığılıbdır. Burada biraz qarışıqlıqdır. Təkrar bir də mətbəxinə baxağın. Səliqəli mətbəx mebeli var. Ümumilikdə səliqəli bir mənzildir. Keçəyin buradan yataq otağına baxağın. Üzbəz gördüyünüz qapı qonaq otağının qapısıdır. Döşəməsi bambuk parket yığılıb. Belə bir yataq otağı mövcuddur. İri həcimli. Ekranda görünən nömrələrlə əlaqə saxlayıb dolğun məlumat ala bilərsiniz. 75 min manata təklif olunur, orta mərtəbədə yerləşir, tam dolu əşyalıdır, kupçalıdır. Həmən alıb yerindəcə 350-400 manata kirayə vermək mümkündür. Hərəkət eləyin qonaq otağına doğru. Belə bir qonaq otağı mövcuddur. Səliqəli əşyaları var.